və rəsmi səfərdə olan İslam Əməkdaşlıq Təşkilatının nümayəndə heyəti Gəncədə vətən müharibəsi zamanı Ermənistan tərəfindən raket atəşinə tutularaq dağılan ərazilərə baş çəkib. Oktyabrın 11-i və 17-sində Ermənistan ərazisindən Azərbaycanın ikinci böyük şəhəri olan Gəncə məqsədli şəkildə ballistik raketlərlə atəşə tutulub. Dünyasını dəyişən şəxslərin ruhuna dualar oxunub, dağıntılar olan əraziyə güllər düzülüb. Mətbuat konfransında çıxış edən qonaqlar işğaldan azad olunan bölgələrə səfərlərindən danışıblar. Fakt araşdırıcı missiyaya dair hesabat hazırlanaraq beynəlxalq təşkilatlara və ictimaiyyətə təqdim ediləcək. Sonda bəyanat qəbul edilib. Biz artıq 3 gündür Azərbaycandayıq. Bir çox görüşlər keçirdik. Əsasən Azərbaycan xalqına qarşı törədilən cinayət hadisələri ilə bağlı məlumat əldə edirik. Ağdamda olanda gördük ki, insanlar evlərini tərk ediblər. Ermənilər tərəfindən də bu evlər sökülüb, dağıdılıb. Sökülən tarixi binalar isə tarixə qarşı hörmətsizlikdir. Ağdamda ərazilərin minalanmasının da şahidi olduq. Bu nəinki indi, hətta gələcək illərdə də insanların həyatı üçün təhlükədir. Tərtər rayonunda məktəblərin raket atəşinə tutulmasını, mülki əhalinin atəşə tutulmasını gördük və bu bizdə təəssüf hissi yaratdı. Azərbaycan sülh şəraitində yaşamağın tərəfdarıdır. Bunu qarşı tərəfdə etməlidir. Bizim də əsas missiyamız burada gördüklərimizi video və şəkillərə köçürüb hazırlamaq və beynəlxalq qurumlara göndərməkdir. Mayınlar bir an önce temizlensin ki bu sivil yaşam bir an önce gelsin. İnsanlar 30 yıldır mahrum kaldı evlerini. Bir an önce yerleşsinler. Diğer bir konu kayıp şahıslar. Ya 1992'den beri 4000 kişinin ya 4000'e yakın kişinin akıbetinden bilgi alınamadığını maalesef müşahede ettik. Ya bu insanların yakınları bunların en azından akıbetleri hakkında bilgi edinmek en doğal insan hakkı. Dün Tartar şehrinde, bugün de biraz önce Gence'de bazı saldırı yerlerini gördük. Roketlerle, bir kısmının belki uluslararası sözleşmelerde yasaklanmış silahlarla hedef alındığını ve onlarca kişinin yaşamını yitirdiğini, sadece Azeri vatandaşları değil, Rus vatandaşının dahi, bir 13 yaşında bir Rus vatandaşının, yine çok sayıda çocuk, kadın, yaşlı insanın hayatını yitirdiğini maalesef şahit olduk.